فإذا سألك عبادي أني فإني قريب، أجيب دعوة الداع إذا دعاني. Nəql edirlər, bir kəs gəldi Peyğəmbərin xidmətinə, Peyğəmbər Əkrəmdən soruşdu, Allah yaxındır, biləsi ilə yavaş danışam, ya məndən uzaqdır, ucadan danışam. Bu ayə nazil oldu. O zaman içi soruşurlar, Peyğəmbər səndən məni, mənim bəndələrim, mən yaxınam, çağıranın çağırmağını cavab verirəm məni çağırsa. Bəs məni çağırın, mənə iman gətirin, ləlləhum yərşudun. Ümid ki, siz məqsədə çatasınız, yolu tapasınız bundan. Bu ayədə 7 dəfə Allah özünü görsədir bəndələrinə. Mənim bəndələrim mənlə soruşalar, mən yaxınam, mən cavab verirəm, məni çağırsalar, bundan məndimanan istəyir duada, Allah, insan Allaha yaxın hiss eləsin. İnsan Allaha hiss eləsə yaxındır, daha çox danışa bilər Allahla. Allah özü buyurur, mən sənə yaxınam, sən də mənə yaxın ol, sən də hiss elə. Mən sənə Şahdamarundan yaxınam. Bir ayədə bundan da incə buyurur. Buyurur ki, mən sənlə qəlbin arasındayım. İnna Allaha yahulu beynəl mər'i və qəlbi. Yəni, mən sənin qəlbi sənlə barışdırmışam. İstəsən, özü də tapasan, məni tapbağlısan. Məni unutsan, özü də unudasan. Nəsullah fə ənsahum ənfusahum. Bəzi insanlar Allahı unutdular, nəticədə özlərinə unudarlar. Niyə özlərinə unudarlar? Çün innə Allaha yəhulu beynəl mər'i və qəlbi. Çün Allah insanla qəlbinin arasındadır. Yəni, Allahı tapbağla insan özünü tapar. Bu ayə oruc ayələrinin davamında, yəni oruc vaxtlarında insan dua əhli olmalıdır. Dua ilə orucunu uyğunlaşdırmalıdır. Dua ibadətdir və bir də bir halətdir. Əsl bu halətliğidir. İnsan iki məsələni dərk eləsə dua halındadır. Bir budur ki, bilə özü fəqirdir, heç nəyi yoxdur. Hər nə vardı asılıdır. Allah da qəniyyə mutləqdir, hər nəyi vardı. Bunu hiss eləsə, insan daimə dua halında olar. Hətta əlində qapının açarı da olsa, bilər ki, mümkün də açmayan. Fəqət o vaxt dua eləməzsə, açar tapanmır, qapını açmaq vəsaiti tapanmır. O vaxt ki, vəsilə əlindədir də dua eləyər. Dua bir İçərdən bir baxışdır ki, özünün heç nə yoxdur və Allahın hər nə Allahın əlindədir, asılıdır Allaha. Vəxti insan bu hissə yetişdi, həmişə Allaha təvəkkül ilə baxar, həmişə Allaha bağlıb özünü hiss eləyər. Bu, Allah-u Teala bu ayədə buyurur ki, dua eləyin və dua sizin qabiliyyətinizi çoxaldar. Bəzilər dua məsələsində, çün duanın mahiyyətini dərk eləməyiblər, Gəliblər, deyiblər, dua səbəbdir, insan işdən qalsın. İşləməsin, dua eləsin. Dua öcür deyil, dua yəni işləri işlə, eyni halda ki, işləyirsən, bil ki, bu iş bağlıdır Allaha bir. O yerlərdə ki, işin gücü çatmaz, Allah bu işi təkmil eləyər iki. Dua Allahın dərcahına elə bir bəzilər deyilə fuzulluqdır. Allah istəsə verər də, təslimçiliklə müxalifdir. Öcür deyil, dua... Allaha təslim olmaqdır, çünki Allah özü buyurur, bu qapını açmışam və insan öz qabiliyyətini çoxaltmaqdır, Allahın feyzindən daha çox istifadə edəsin. Duanın şəraiti var, ixlasla insan dua eləsin, həram maldan qutulsun dua eləsin və s. şərait ki, bu şərait səbəbdir insan duada Allaha yaxınlaşsın, pəs dua insanın halətini, ümid halətinə çevirər, naümidlikdən quturar. Bağlandırar insanı sonsuz qudrətə və bu insana böyük bir dayaqdır, böyük bir dayaq olanda insanın, insan yorulmaz həyatdan və həyata müsbət baxar. Ki nə Allah-u Teala bu ayədən sonra başlayır, oruc ayələrini davam verir. Bilirsiniz ki, oruç tutanda əvvəl, İslamın əvvəlində fəqət iftar vaxtı yemək var idi, da o başlanlığa can yox idi sübhə qədər. Bir də
o əlaqələr içə xanım ağa arasında ailədə var idi, onlar da əsla yox idi. Yəni onlar halal deyildi kullan bir ayı. Bu iki məsələ müsəlmanlara o zaman əziyyət ağır idi. Bir budur ki, təhcə iftar vaxtı yemək, bəzən yorğun idilər, yatırdılar, daha onda görə 24 saatin hamısını da yemiyirdilər. Bəzi cavanlar da kontrol edəmədilər və əziyyətə düşürdülər bu məsələdən ki, bir ayı əslan ailə əlaqəsi gərək olmaya. Allah-u Teala bu ayələrdə tazadan hökmü biraz yüngüllük verir, buyurur ki, uhillə ləkum, sizə həlal oldu leylətəs-siyam. Gecə, oruc gecələri həlal oldu. Ər-rəfəsu ilə nisaikum, öz yoldaşlarınızla olmaq, onlar sizə libasdır və siz onlara paltarsınız. Siz onlara libassız, onlar da sizə libasdır. Libas gözəl bir ifadədir ailəyə. Libas soyuqdan, istidən qoruyar insanı. Eyblərin örtəndir, ziynətdir, həyat yoldaşı bir-birinə eybi örtəndir, ziynətdir, şəhvətlərdən qoruyandır və gözəl bir ifadə ki, Allah-u Teala ailə barəsində burada işlədibdir. Əlimə Allah ənnəkum kuntum təxtanun ənfusəkum. Allah bilir siz özünüzə xiyanət edirsiniz bu oruc hökmündə və riayət edənmisiniz. Allah sizi bağışlayır və əfa ənkum və sizi əff eləyir. Yüngüllük bir dərəcə gətirir sizin oruc hökmünüzdə. Fəlan başiruhunna. İndi eləyə bilərsiniz ailələr üzündən olasınız. Və tələb eləyin o ki, Allah sizə yazıbdır. Yəni, oğlad tələb eləyin, nəslinizin bəqasını tələb eləyin bu ailə qurmaq sistemindən. Və yiyin və için ta sübhə qədər, da gecə iftar fəqət yiyin yox. Ta o vaxta qədər ki, sübhün ağlığı gecənin qaranlığından seçilsin, fəcr olsun, sübh olsun, o vaxtadan yiyin, sonra tazadan yenə gecəyəcən oruç tutun. Və daha əlaqələri kəsin gecəyəcən və əntum vəla tubaşirunəhunnə və əntum akifun. Amma əgər etikaf əhlisiz, da etikafda gecə gündüz heç birində əlaqə olmaz. Yemək olar, axşam çağı iftar vaxtı, vəli da ailə əlaqələri olmaz. O vaxt ki, məsciddə etikafız var. Bunlar Allahın həddiləridir, Allahın həddilərindən yaxınlaşmayın. Allah hökmlərini sizə izah eləyir. Bu ayələr göstərir ki, Allah-u Teala insanların tələbatını da nəzərə alır əhkamda və o əhkamda bəzən əffi nəzərə alıbdır insanın tələbatına münasib və qanunların biri də budur ki, həyat yoldaşları bir-birinə o qədər incə bir ifadə ilə bildirir ki, bunlar bir-birinə libasdırlar, ziynətdirlər və bir-birinin eybini örtəndirlər və bir-birini günahlardan hifz eləyəndirlər. Əssəlamu aleykum və rəhmətullah və bərəkət.